Salam, kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə çox ləzzətli, yumuşaq, ağızda əriyən, ən əsası asanlıqla, rahat başa gələn, az ərzaqla hazırlanan ballı qurabiyə resepti paylaşacağım. Xəmirini hazırlamaq üçün yoğurma qabına 3 stəkan ələnmiş un və 150 qram kərə yağı əlavə edirəm. Yağla un tamamilə bir-birinə keçib umac halına düşənə qədər əlimlə qarışdırıram. Xəmiri hazırlamamışdan əvvəl ən az 2 saat yağı otaq temperaturunda saxlamalısınız ki, yumuşaq olsun. İstərsəniz yağı soyuducudan çıxarıb sürkəsindən keçirərək də umac hazırlaya bilərsiniz. Ümumiyyətlə, umacla hazırlanan qurabiyə xəmirləri və ya piroqlar olsun çox ləzzətli alınır. Gördüyünüz kimi umacı ovcumda sıxıb üzərinə barmağımla basanda dağılır. Artıq deməli umac hazırdır. Üzərinə stəkanın başı 1 barmaq əksik şəkər tozu, 2 yumurta, 1 çimdik duz, 4 xörək qaşığı bal və 1 paket qabartma tozu əlavə edirəm. İstifadə etdiyiniz balın təmiz olmağı o qədər də vacib deyil. Mən adətən şirniyyatlara kiçik bankalarda satılan saxta ballardan istifadə edirəm. Düşünürəm ki, balın təmiz və ya saxta olması şirniyyatın dadında, görünüşündə heç bir dəyişikliyə səbəb olmur. Son olaraq 1 paket qabartma tozunu da əlavə edib əvvəlcə qaşıqla duru məhlulları qarışdırıram. Daha sonra əlimlə xəmir yoğururam. Tərkibində xəmirin bal olduğuna görə yoğuran zaman əlinizə yapışması normaldır. Amma yenə də çox az barmaq uclarınıza yapışmalı və elastik bir xəmir əldə olunmalıdır. Xəmir istədiyimdən çox yumuşaq olduğu üçün yarım stəkan unu da yavaş-yavaş üzərinə əlavə edirəm. Ümumilikdə 400 qram, yəni 3 stəkan yarım undan istifadə etdim. İstərsəniz birbaşa 3 stəkan yarım undan istifadə edərək umac hazırlaya bilərsiniz və ya ehtiyat üçün yarım stəkan unu kənara qoyub yavaş-yavaş əlavə edərək xəmir yoğura bilərsiniz. Qeyd etdiyim kimi xəmir çox az barmaqlara yapışan, bir o qədər də elastik alınır. Qurabiyə xəmirindən daha yumuşaq bir xəmir əldə olunmalıdır. Xəmirin üzərini streçlə örtüb soyuducuda ən az yarım saat gözlədirəm. Yarım saat keçdi, xəmir olduğundan daha çox bərkiyib, artıq rahatlıqla ələ yapışmadan hazırlaya bilərik. Xəmirdən qoz böyüklüyündə qoparıb əlimlə yumru formaya gətirirəm. Qurabiyələr həm qabarıb, həm də yayılacağına görə formasını o qədər də saxlamayacaq. Şəkər çörəyin görünüşünə bənzər bir görünüş verirəm. Hazırladığım qurabiyələri yağlı kağız sərdiyim soba listinə düzürəm. Əlinizdə yağlı kağız yoxdursa, listi çox az yağlayıb daha sonra qurabiyələri üzərinə qoymağınız məsləhətdir. Əvvəlcədən qızdırılmış 170 dərəcəli sobada 20 dəqiqə ərzində bişirirəm. Nəzarətdə saxlamağınız mütləqdir. Üzəri çox az qızaranda artıq sobadan götürürəm. Bu qurabiyələrdən hətta 2 pors bişirməyinizi tövsiyə edirəm. Çünki çox ləzzətlidir. Uşaqlarınız həddindən artıq bu qurabiyələri sevəcək. İnşallah siz də hazırlayarsınız. Nəticəni mənimlə rəylər bölməsində bölüşərsiniz. Möhtəşəm ləzzətli alınır. Yumuşaqlığı da göz önündədir. Bu qədər az ərzaqla belə ləzzətli, dadlı şirniyyat hazırlaya bilərsiniz. Videonu bəyəndiysəniz bəyən tuşuna basmağı, kanala dəstək üçün abunə olmağı unutmayın. İzlədiyiniz üçün çox təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşmək diləyilə. Sağ olun, Allaha əmanət olun.